Bəli, Fransa'da prezident seçkiləri yaxınlaşdıqca Fransalı siyasətçilərin Ermənistana səfərləri adi hal alıb. Fransız namizədlər seçki öncəsi Fransadakı yerli erməni icmasının rəğbətini qazanmaq üçün indi hər şeyə əl atır. İş o yerə çatıb ki, namizədlərdən biri hətta Rusiyalı sülh məlumlularının nəzarəti altında olan Azərbaycan torpaqlarına səfər etməklə beynəlxalq hüquq normalarını belə pozmaqdan çəkinməyib. Digər tərəfdən hələ də Fransa prezidenti olan Emmanuel Macronun rəqiblərini qırmızı xalça üzərində qəbul etməsi Paşinyanın öz dostu Macrona, eləcə də onu hakimiyyət kürsüsünə qaldıran Soros dayısına da xəyanət deyilmi? Paris ilə İrəvan arasında yeni su bulandırma cəhətləri həm Ermənistanın özünə, həm də bütün bölgədə hansı siyasi fəsadlara yol aça bilər, məsələni politologlar şərh edib. Yelisey sarayı bugünlərdə sanki İrəvana köçüb. Fransanın gələcəkdə ehtimal prezidentləri. Hazırda isə bu kürsüyə iddialar erməni seçicilərin səslərini qazanmaqdan ötürü indi Paris-İrəvan təyyarə reisinə bilet almaq üçün növbəyə durublar. Namizədlərdən biri, özünün ultrasağçı və radikal millətçi çıxışları ilə populyarlaşan yazısı jurnalist Erik Zemmurun ölkə xaricə ilk səfərini məhz Ermənistan etməsi əslində köhnə bəlli səbəblərdən təəccüb doğurmadı. Çünki təkcə Zemmur deyil, elə digər Avropalı ultramillətçi siyasətçiləri də İrəvana cəlb edən ciddi ideoloji məqamlar var. Məsələn, hələ 44 günlük müharibə zamanı İslamofob baxışlı Almaniya üçün alternativ blokunun siyasətçiləri də Ermənistan və Xankəndinə səfərləri zamanı burada özlərini çox yaxşı hiss etdiklərini bildirmişdilər. Əgər nəzərə alsaq ki, İrəvanda hökumət binası qarşısında faşist Nijdəyə abidə uzaldılıb və bu ölkədə Nijdə kimilərinin siyasi baxışları hələ də hakim ideologiyadır, o zaman Avropalı ultrasaslarla Ermənistan arasındakı bu dırnaqarası doğmalığın səbəbləri də gərək ki, heç kəs üçün sirri olmasın. Elə Zemmurda İrəvanda səfərdə olarkən Ermənistanla ortaq dəyərlərə malik olduqlarını bəyan edəndə bu baxımdan çox haqlı idi. Görəsən, nədən namizədlər Fransa seçiciləri ilə görüşüb, onların problemləri ilə maraqlanmaq əvəzinə İrəvana səfər edir, ermənilərin könlünü xoş etməyə çalışırlar. Fransız namizədinin Fransa vətəndaşları haqqında düşünərək regionlarına, Fransadakı ayrı regionlara səfər etməkdənsə, o nədənsə Ermənistana gəlir, oradakı ermənilərlə görüşür, hətta həddini aşaraq Xankəndinə Laçın dəlizi vasitəsilə gəlir və separatistlərlə görüşür. Yəqin ki, Fransa xalqı bu sualı ona verəcək ki, sən xeyr ola gedib anca separatçılarla görüşürsən, gəl bizdəki problemlərdən sənə danışaq. Əslində, Fransız xalqı bu sualı Zemmura vermişdi. Cavab ala bilmədiyindən qeyizlənən Fransız seçicilər stulları namizədin başına çırpmışdılar. Elə ilk seçki öncəsi görüş zamanı baş verənlər Zemmurun ölkədə hansı nüfuza malik olmasından da xəbər verirdi. Odur ki, öz ölkəsində yerli seçicilərlə görüşməyə üzü olmayan Fransalı siyasətçilərin Ermənistan kimi ölkələrdə dəstək axtarışına çıxmaları əslində təkcə Fransa deyil, elə ümumiyyətlə Avropanın siyasi sistemindəki çatışmazlıq və aşınmış dəyərlərin ayaqlar altına atılmasından xəbər verirdi. Əgər belə olmasaydı, Respublikaçılar Partiyasından Fransa prezidentliyinə daha bir namizəd Valeriya Pekres də İrəvandan sonra həddini aşaraq Qarabağa yollanmazdı. Bu barədə Fransalı siyasi şərhçi Julien Neni öz Twitter səhifəsində məlumat verib. Xanım Pekres Xankəndidə hansısa erməni əsirlərindən danışıb və prezident olarsa bu məsələlərlə bağlı Parisdə beynəlxalq konferans da çağıracağını bəyan edib. Azərbaycan sərhədlərinin qanunsuz keçməsi azmış kimi, hətta Azərbaycanı hədələməkdən də çəkinməyib. Separatçılara 75 min avro iyan etməklə separatizm və revanşizmi də maliyyələşdirmiş olub. Посещение Армении двумя кандидатами в президенты Франции. Fransa prezidentliyinə iki namizəd şəxsin Ermənistana səfər etməsi Cənubi Qafqazda Azərbaycanla Ermənistan arasında sülh prosesinin pozulmasına yönəlmiş addımdır. Aydındır ki, hazırda sülh prosesinin irəliyə aparılması üçün Ermənistan rəhbərliyini 10 noyabr bəyanatı ilə öz üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməyə sövq etmək lazımdır. Bu cür səfər isə məhz ona hesablanıb ki, Nikol Paşinyan razılaşma ilə əldə olunmuş öhdəlikləri yerinə yetirməsin və bu proses uzansın. Məsələnin digər vacib məqamı isə bu cür saxçı millətçilərin dini və irqi zəmində münaqişə yaratdıqlarına görə ölkələrində cinayət məsuliyyətinə cəlb olunanların Qarabağa necə səfər edə bilmələridir. Hamı yaxşı bilir ki, həmin ərazilər hazırda müvəqqəti olaraq Rusiyalı sülh məramları nəzarəti altındadır və beynəlxalq hüquq normalarına əsasən
əcnəbilərin, xüsusilə də bu cür adyo siyasətlərin əraziyə girişi Azərbaycanın icazəsi olmadan baş tuta bilməz. Laçın dəhlizində sülməqamlılar dayanırlar və onlar birbaşa olaraq məsuliyyət daşıyırlar ki, bu bölgədən kim gedir, bu bölgəyə kim çıxır. Biz bundan əvvəl də bir neçə dəfə bu məsələləri yeri gəlmişkən qabartmışıq və artıq növbəti dəfə Azərbaycanın icazəsi olmadan kiminsə Laçın dəhlizə getməsi ona dəlalət edir ki, biz özümüz elə həmin dəhlizdə sərhəd qoşunlarının xidmətindən istifadə etməliyik. Biz özümüz oraya poz qurmalıyıq. Kimin girib çıxması ilə bağlı məhz Azərbaycan özü qərar verəcəkdir. İstənilən halda Rusiyalı sülhməramlılar öz missiyalarına ciddi yanaşmalı və üzərlərinə götürdükləri öhdəliklərə sadiq qalmalıdırlar. Unutmamalıdırlar ki, belə radikal saxsı təmayüllü əcnəbi siyasətçilərin bu cür təxribatları Cənubi Qafqazda kövrək sülhə zərbə vurmaqla yanaşı, bölgədə revanşizm və qeyri-konstruktivizm meyillərini gücləndirə, sonuçda Azərbaycanla yanaşı elə Rusiyanın da yeni formatlarda sülh və əməkdaşlıq yaratma cəhdlərinə qarşı çevrilə bilər. Vüqar Bektaş, ATV Xəbər.